gizlətmişəm də iyi biri, nə iyi biri. Nə olur Vaysman dayı? Nə olur? Araq gizlətmişdim. Nə olur, mən niyə səbəbdən, nə olur? Nə olur, sənə deyəm. Sən başımı sən iç. Burada araq gizlətmişdim. Bilmirsən onu kim tapıb, kim içdi? Mən getirmişdim. Sən içdin? Hə. Həqi sən içdin, yoxsa kimsə götürüb içib sən? Yox, yox, mən içmişəm. Sən araq içirsən başımı dönürəm. Ana, sənə baxıb da içirəm, mənə deyəm. Mənə baxıb içirsən. Sənin... Mən də bu düşməyəcəm sənə. Aqı, gözəllikli bala, sən qazanalar əmin. Sən mən öyrəşmişəm, mən də ziblə öyrəşmişəm. Yox, bir aqsaqqal kimi, bir əmi kimi, dayı kimi sən başımı dönürəm, ayaqların altında olaram. İşmə. İşməyə qurban sənə. Tərgidə bilmirsən. Tərgidə bilmirsən, yox, mən indi bax görürsən, elə bilsin kevimdən içirəm. Bilirəm, yəni, başa düşürəm. Dərddən qəmdən içirəm. Arabı içmişəm. Sizə başlayırsan dərddən qəmdən içməyə, sonra da olursan onun aldatçısı. Axşam alıb verəcəm sənə arabı. Yox, istəmirəm. İçmisən, içmisən, yaxşı eləmsən. Amma birincisi içmə. Bax, sənin xətirini istəyirəm. Bir cavansan, gəncsən, gələcəyin irəlidədir. Nə qədər ondan uzaq dursan, valla bura qədər işlərin irəli gedəcək. Sən qurban olaram, mən səni çox istəyirəm. Bax, sağ olun, yenə deyirəm. Bax, böyük kimi, əmi kimi ondan uzaq dur. Baş qoşma bizə, qurban sənə. Biz üçün tüfeyli həyat getirdik. Yaxşı. Örgəşmişik ona. Yenə deyirəm. Mən bilmədim, yəni ki, belə bu... Yox, yox. Araqsız sən qala bilmirsən, yoxsa içməzdim onu. Yox, yox, bax, başına dönürəm. Nəyə salırsan, elə bilsən ləzzətli şeydir. İçəndən sonra qanına işləyir, tərgidə bilmirsən. Qəti surətdə, qəti.